Xalamla qızını göndərdi mağazinə. Mən də bundan tək qaldım. Mən həmişə ondan çəkinən biri olmuşdu. Mən qorxdum, ağladım. Dedi, səsini kəs, səsinin çıxmasını öldürərəm səni. Mən stolun üstündə stəkan var idi. İstədim onu götürüm, başına çırpım, evdən qaçım. Elə həmən məqamda da ki, xalam gəldi. Sabahı xalama dedim ki, xala belə elədi mənə. Xalam belə durdu, soyuqqanlı, dedi ki, səbr elə, dedi, heç kim heç demə, mən özüm həll eləyəcəm. Sonra yenə içkili gəldi. Yenə elədi. Azyaşlı qız iddia edir ki, bununla bağlı digər qohumlarına məlumat versə də onun dediklərinə məhəl qoyulmayıb. Düz 7 il xalasının evində şiddətə və istismara məruz qalıb. 49 yaşlı Tahir isə qızcığazı başına gələnləri danışacağı tədbirdə çəkdiyi videoları yayacağı ilə hədələyib. Mən də pis olurdum. Mən qorxurdum ki, həmişə hardasa yayınlayar, adamı pisə çıxardı. Mən hətta özümü öldürmək dərəcəsində belə gəlmişdim.